Əslində biz bu maşını çəkmişdik. Rapidlə qarşılaşma videosunu yəqin ki görmüsünüz. Amma axı bu maşının üzü də dəyişib. Bizdə deməli rapidlə testdə olan maşın bundan bir il öncə qabaqki maşını idi. Motor eynidir, gövdə eynidir, askılar eynidir, sürət qutusu eynidir. Bəli, motor və sürətlər qutusu, əgər biz maşının istehsalçısının press releasinə baxsaq, orada yazır ki, modernləşdirilib. Amma orada heç bir texniki nələr modernləşdirilib, o haqda yazılmayıb. Uzun sözün qısası, yəni bu maşında hər şey var, eynidir, amma üzü dəyişib. Facelifting olmuş, yenilənmiş, yeni deyil mi? Yenilənmiş Hyundai Accent. Maşın Rusiyada istehsal olunub, Rusiya, Hyundai'ın Rusiya zavodunda və bilirsiniz ki, Rusiyada bu Solaris adı ilə gedir, günəş və bu istilik mənasında gedir. Bizdə isə ənənəvi öz adında Accent gedir ki, Hyundai'ın ən çox satılan, ekonom klassı olan avtomobilidir. Həm bizim bazarda, həm də bu regionda. Bilirsiniz, SUV-lər arasında ən çox satılan Santa Fe-dir, liderdir bu məsələdə. Həmçinin B-class, yəni özünün ekonom sinifində bizim regionda ən çox satılanlardan biri Accent-dir. Təbii ki, Ion Azərbaycana gəlsəydi, bəlkə də ekonomda ən çox satılan Ion ola bilərdi. Amma bizə Ion, yəni o qədər də insanlar sevmədilər. Accent daha uyğundur. Maşında nələr dəyişib? Motor eyni olaraq qalıb, 1.6 deməli MPI və 1.4 MPI, 100 at gücü və 120 at gücü. Yəni, böyük ölçüdə fantastik bir heç nə dəyişməyib. Modernləşmə deyəndə zavod nəyi nəzərdə tutub deyə bilmərəm, amma istənilən halda bu avtomobillə siz şəhər içərisində 100 kilometrə 8.2 litr yanacaq sərf edəcəksiniz. Qarışıq çıxılda bu 6.5 olacaq. Benzinin baha vaxtında bəlkə də ən uyğun seçimlərinizdən biri olacaq. Bəli, bu maşın şəhər içərisində A nöqtəsindən B nöqtəsinə getmək üçündür və heç kim B-klasdan yüksək komfort, yüksək bahalı detallar da gözləmir. Amma avtomobildə müəyyən dəyişikliklər var ki, bu onun müsbət mənada satışına və həm də axında seçilməyinə kömək edəcək. Bunlardan biri ön radiator barmaqlığıdır. Fikir verirsinizsə, kristalvari, sanki kristal bucaqlardan ibarət olan radiator barmaqlığıdır və enlidir, böyüdür və enli və böyük olması həm də avtomobili enli göstərir. Yalnız vizual olaraq enli göstərir. İkinci nəsil Accent-dir və ölçülər demək olar ki, eyni qalır. Amma vizual olaraq eyni göstərir. Eyni deməli, radiator barmaqlığının dizayn həlli Grandeo da var, Sanata da var, Santa Fe da var, yeni Elantra'da da var. Təzə Tucson, onda da belədir. Təzə Tucson gələn kimi onu da test edəcəyik. Yeni Elantra'da var Bakıda tam full komplektasiyalı, onu da test edəcəyik. Beləliklə, bu radiator barmaqlığı artıq ənənəvə olaraq bütün Hyundai avtomobillərinin model şəbəkəsində var. Kapotun bax bu cür ayrılması, mənə elə gəlir ki, bu dizaynda dəyişmək olar. Yəni, kapot buradan başlasaydı daha düzgün olardı. Yəni, tam kapot gələrdi və bu xətləri daha dərin eləməklə bəlkə də biraz Sanata cizgisi vermək olardı. İşıqlar. İşıqlar onun fərqləndirici elementidir. İndi yandıracağım, görəcəksiniz. Artıq baza komplektasiyasında da işıqlar LED işıqlandırma ilə gəlirlər. Yəni, bax, burada LED gündüz işıqları var və həm də caynaqvari 3 işıq var. Bu da komplektasiyaya uyğun gəlir. Ümumiyyətlə, komplektasiyalar adi komplektasiyadan əlavə Comfort, Elegance və Elegance Plus komplektasiyası var və qiymətlər də buna uyğun olaraq dəyişir. Qiymətləri indi görürsünüz. Ən ucuzundan ən bahasına qədər, indi artıq özünüz qərar verirsiniz, bu qiymətə alım yoxsa yox, amma bazarda yaxşı təkliflərdən biridir. Beləliklə, Elegance Plus və Elegance-da burada artıq Xenon işıqlar olur. Burada da Xenon işıqlar da bizə ən full komplektasiyada yeri gəlmişkən və gündüz hərəkət fənərləri. Və duman işıqları, o da lupa var idi. Bax, belə bir şey var. Maşın vizual olaraq həm də arxadan dəyişib və bir neçə texniki məqam var, onu mən sizin
diqqətinizə çatdırmaq istəyirəm. Onlardan biri də bu difüzor imitasiyasıdır. Uzaqdan çox yaxşı görsənir, amma bu idman avtomobillərində aerodinamik dirənmənin qarşısını almaq üçündür və arxa əyləclərin soyudulması üçün istifadə olunur. Amma bu idman avtomobillərində. Burada isə imitasiyadır. Bu cür imitasiyalar maşının içərisində də, salon dizaynında da istifadə olunur. Həmçinin arxa bamperi də bax bu cür belə kəsintili eləyiblər. Sanki arxa biraz daha hündürdür və avtomobil daha idmançı üslubunun cizgilərini əldə edib. Bax belə bir şeydir. Üstə gəl. Mən indi qapıları bloklayacağam və sizə bu pultla 2 ədəd kiçik fokus göstərəcəm. Belə ki də pultda 2 düymə, 4 düymə var. Yəni adi qapını bağla, qapını aç deyil. Qapını bağla, qapını aç demişkən, açarsız daxil olma var. Yəni bax burada düymə var. Qapıların xrom işlənməsi var. Və həmçinin bagajın bu cür pultla açılması da var. Düz avtomatik bağlanması yoxdur, burada izolyasiyası var və bagaj həcmi də dəyişməz olaraq qalıb 480 litr bagaj həcminə malikdir. Üstə gəl oturacaqlar da, arxa oturacaqlar da bağlanır. Bu onun bir tərəfi. Arxa kamerası da var, özünüz gördüyünüz kimi. Arxa Parktronik da var, bu da əlavə olunub. İkinci maraqlı məqam hold düyməsi ilə bağlı olan məsələdir. Belə hold düyməsi, hold düyməsini basıb saxlayırsan, soyuq günlərdə maşın işə düşəcək. Motor işə düşür. Motor işə düşür və belə soyuq havalarda öncədən maşını qızdırıb, təzdən gəlib oturub hərəkət edə bilərsiniz. Bilin ki, avtomobil mühərriki işlək vəziyyətdə qalanda durduğu yerdə daha çox yanacaq sərf edir. Ona görə biz motoru söndürürük və ekologiya daha çox ziyan vurur. Qapılar həmin vaxtı bloklu olmalıdır, çünki başqa adam gəlib oturub maşınımıza sizin əvəzinizə qızına bilər. Keçək salona. Qapını açarsız daxil olma. Ya Allah! Burada dərə əvəzləyici var. Gəlin, ondan başlayaq. Oturacaqlar dərə əvəzləyicidir. Bəli, keyfiyyəti daha yuxarı ola bilərdi, deyə bilərik, amma yenə də yaxşıdır. Nəzərə alıq, bu ekonom klas avtomobildir. Bundan high class, yuxarı klas nəyisə gözləməyin heç bir mənası yoxdur. Ayaq məsafəmiz bax bu qədər qalır. Burada da xüsusi deməli bənd var. Həmin bəndi açırsan dərini dəyişə bilirsiniz. Yəni istəsəniz, yəni daha ucuz başa gələcəksə başqa cür dəri də çəkdirə biləcəksiniz. Biraz ortada oturanda bax fikir verin, bax başım dəyir. Mən o qədər hündür boylu adam da öyrən, 1.72 boyum var. Bax ortada belə başım dəyir. Amma biraz belə eləyəndə, yəni rahat oturanda, yəni rayon yollarında yatmaq üçün olan maşınlardan biridir. Heç də bütün komplektasiyalarda dəri əvəzləyicisi olmur. Adətən orada parça olur. Burada həm də arxa oturacaqların da qızdırılması var. Ki ekonom sinifdə, B-klasda, heç də bütün avtomobillərdə, bütün modellərdə, daha doğrusu arxa oturacaqların qızdırılması yoxdur. Bir dənə də balaca USB çıxış var. Və salam, şüt tamam, bununla da bu hissədə işimiz bitir. 3 nəfəri rahat otura biləcək. Bu kiçik ailələrin, yeni avtomobil sürməyə başlayanların, büdcəsi qısıt olan şəxslər üçün, amma yeni avtomobil almaq istəyən şəxslər üçün yaxşı bir maşın sayıla bilər. Keçək ön hissəyə, görək orada nə var. Ön hissədə. Deməli, oturacaqlar avtomatik deyil, əllə idarə olunur. Sükan dərinə və yuxarı və aşağı kontrol olunur. Daha sonra işıqların avtomatik idarə edilməsi var. Təkərlərin hava idarə olunması var. Sürüşmə əleyhinə sistem, avtoparking sistemi, arxa parking sistemi var. Monitor iridir. Səs pis deyil. Monitor deməli Apple CarPlay və Android Auto-nu dəstəkləyir. Həmçinin burada müxtəlif xrom işləmələr var hava vurucularında, amma
Hər yer plastikdir. Dəri üzlük sükanda var. Sürət qutusunda dəri üzlük var. Oturacaq dəri üzlükdür. Sürət qutusu 6 pilləli avtomat. Sadə avtomat sürətlər qutusudur. Ön alətlər paneli tam deməli analoqdur. Ortada bir dənə rəqəmsal paneli var. Və həmçinin bu analoq alətlər panelinin içərisində şahmatvari deməli karbon işləmə də var. Bu da nədir? O idman yarışlarında o finişi göstərənlər olur belə. Həmin şeyi göstərir sanki maşın güclüdür yoxsa yox. Onun təsdiqini biz şeydə görəcəyik, trakdə görəcəyik. Biz indi Bakı Nəqliyyat Agentliyinin sürücü təlim mərkəzindəyik və çox sağ olsunlar ki, onlar bizə hər dəfə maşını burada test etməyə imkan verirlər və unikal bir kontent, bir məzmun sizə təqdim edirik. Və mühərrik bundan öncə test etdiyimiz Hyundai Accent'in 1.6 motoru ilə eyni olsa da, indi görəcəyik ki, dövrəni necə vururuq. Bəlkə daha çox dövrə vurduğumuza görə müxtəlif maşınlarla bəlkə də daha təcrübəliyəm, daha yaxşı alınacaq deyə bilmərəm. Amma maşını biz daha çox yolda idarə etməliyik. Sükanın özü də multifunksional bir sükandır. Yəni, həm sürətin limitlənməsi var. Bir dənə baxaq, onu da yoxlayaq. Hə. Deməli, sükan çox yumşaqdır. Daha sonra burada biz cruise control var. Cruise control var. Sürət limiti var. Daha sonra menyunu deməli dəyişə bilirik. Qapıların deməli açılma tərzi, işıqlandırma bütün bunlar burada var. Dalğanı buradan dəyişir. Multimediyanı da buradan idarə edə bilirik. Yəni maşında bir klassda ekonom nə ola bilərdisə, bütün bunların hamısı var. Start stopu var ki, bu da Elegance, Elegance Plus komplektasiyasına aiddir. Böyük ortada güzgüdür, amma avtomat arxa işıqdan, uzaq vuran işıqdan gəlirsə arxadan onun bloklanması burada yoxdur. Hə, qapılar açılanda işıqlardır, eynək qabıdır, yuxarı komplektasiyada var, aşağı komplektasiyada eynək qabı olmur və bluetoothla mikrofonla danışanlar mikrofon buraya yerləşdiriblər, lüku da yoxdur. Rezindir, hansı ki açarlarınızı qoya bilərsə orada çox sürüşməsin, danqadaran gələməsin. USB çıxışlı, 2 dənə də 12 voltluqdur. Və salam, şüt tamam. Yəni bu maşının demək olar ki, hər bir şeyini bitirdik. Biraz monitor daha simmetrik ola bilərdi. İnva eləməyiblər, bu pionerlər var deyə 2000-ci illərdə belə çıxırdı ya. Bax, həmin monitordur, amma plastik LCD ekrandır. Apple CarPlay və Android Car'ı dəstəkləyir. Xəritəni Apple CarPlay və Android Car'dan ötürdüyünüzə görə yazılma xəritəsi yoxdur. Amma bilin ki, təxmini 5 il bundan öncə, 5-6 il bundan öncə, 7 il bundan öncə Avto Azərbaycan şirkəti ölkədə yeganə şirkət idi ki, gətirdikləri Hyundai avtomobillərinin içərisində multimediyada artıq öncədən yazılmış Azərbaycanın xəritəsi var idi. City Guide xəritəsi idi, öncədən yazılırdı. Bu da onları bazarda fərqləndirən bir element idi. Amma Apple CarPlay və Android Car gəldiyinə görə artıq buna heç bir ehtiyac yaranmadı. Kondisioner var. Düzdür, yuxarı komplektasiyada iqlim idarə etməsi var, amma aşağı komplektasiyada sadəcə kondisionerdir. Yəni bunu da bildik. Sükan qızdırıcı var. Ön alın şüşənin qızdırıcısı yuxarı komplektasiyada var və ön oturacaqların da qızdırılması da var. İndi isə avtomobili yolda sınayırıq. Heyçə dostlar. Accent 1.6 motor. Bakı Nəqliyyat Agentliyinin sürücü təlim mərkəzi yoxluyuruq ki, dövrəni nə qədərə vuracaq. 3, 2, 1. Hoppa, yerdən yaxşı götürdü. Biz götürməli. Valla, biz götürməli. Sürətə əladır. Sürətə yaxşı yığır. İqlas üçün. Hələ təkərlər qızışmayıb, ha? Təkərlər tam hələ qızışmayıb. Hələ gəlir. Gör, təkərlər qızışsa necə olar?
53 saniye. İndi isə dinamik piltələrdə özünü necə aparacaq avtomobil? Onu görə birinci dəfəyə gedirik. Ya Allah, görə başımıza nə gəlir. Saatda 40 kilometrdən girdik. Oho, qəşəng tutur yolu. Yolu çox qəşəng tutdu. Çox qəşəng tutdu. Yox. Təhlükəsizlik baxımından, yəni demək olar ki, rahat ola bilərsiniz. Avtomobil bu cür səhtdə sizə kömək eləyəcək. Biz indi sürüşmə sistemini söndürürük. Deməli, görək sürüşmə sistemini söndürəndə necə gedəcək avtomobil. Onu da yoxlayaq. Tutaq ki, saatda 40 kilometr. Sürüşmə sistemini olanda görürsünüz, maşını nə qədər qırağa apardı. Bu sürüşmə sistemini söndürəndə olur. Amma ümumilikdə maşın özünü yenə də sizə tabi göstərir. Məsələn, mən indi bu cür sistemlərdə avtomobili idarə edə bildiyimə görə onu düz yola qaytara bilirəm. Hətta sürüşmə sistemi sönülü olsa belə. Amma yenə də sürüşmə sistemi yanılı olmalıdır ki, siz avtomobili daha rahat sürə biləsiniz. Gəldi saatda 50 kilometrinə. Əla. Çox yaxşı. Çox yaxşı. Sürət yığmağı 53 saniyə. Biz dövrəni vurduq. Bakı Nəqliyyat Agentliyi sürücülərin mərkəzi trekində 53 saniyəyə. İndi isə bu trekdə çox yaxşı bir dövr vurdu. Getdik. Qaçdım ha. Qaçdım. Burada əyləcdən istifadə eləmək lazımdır. Yəni burada çox rahat sürətdə qaytarmaq var. Və daha bir dövrə. Saatda 60 kilometr sürətlə yaxşı dövrə vurub bilirəm. Bir dənə də dövrə gedək sürüşkən səthə. Görək orada akva planlamada necə olacaq. Əla, maşın özünü yerinə qaytara bildi. İndi isə gedirik akva planlamaya. İndi isə akva planlamadayıq. Görək maşın burada necə sürüşəcək, yoxsa yox, getdi, girdi. Hoppa. Qaytarır. Dərhal qaytarır. Biraz sürəti artıraq. Biraz sürəti artıraq. O biri aksentdə daha çox səs gəlirdi. Əgər rapid aksent qarşılaşmasında baxanda gördüyünüz kimi orada daha çox qurr səs gəlirdi. Burada isə sistem daha yəni sürüşkən səhtəyə özünü qaytarmaq üçün daha səssiz işləyir. Askı eyni cür olaraq qalıb, sözün açığı, yəni eyni sərtlikdədir. Sükan isə daha yumşaqdır, əvvəlkinə nisbətən baxanda və sürüşmə sistemində daha səssiz olaraq çalışır. Daha səssiz çalışır. Səs var, amma yenə daha səssizdir bu arada. Öyle. Getdik. Getdik. Əla. Əla, əla. Tormuz məsafəsi biraz uzaqdır, uzundur, amma yaxşıdır, dayana biləcək, yəni
Biz təbii ki daha yuxarı komplektasiya, daha belə modern avtomobillərin funksionallığını burada gözləyə bilmərik. Amma avtomobil sırf o təhlükəsizlik sisteminə ABS-i var. Dayandı. Hə, ABS-i var. Sonra ESP-si, yəni sürüşmə əleyhinə sistemi var. O təhlükəsizlik məsələləri ilə bağlı olan kiçik elementlər də olsa, amma təhlükəsizlikdə böyük rol oynayan şeylər var. Yəni özünüz gördünüz ki, dinamik filtrlərdə maşın necə dayana bildi. Yəni özü-özünü qaytardı sistemə. Belə. Bence pis deyil. ESP sistemi də işləyir. Burada monitorda aktivdir, yanıb sönür. Ya, dayana bilir. Dayanır. Yəni normal sürüş tərzinə malik olan insanlar həm ekonomiyasından şey eləyə biləcəklər, ləzzət ala biləcəklər, daha az pul xərcləyəcəklər. Təhlükəsizliyi də var. Yəni bu maşın şəhərdə oyun çıxartmaq üçün maşın deyil. Yüksək sürətlə bu avtomobili idarə etmək məqsədi ilə ala bilməzsiniz. Amma gündəlik tələbatlarınızı ödəmək, evdən işə, işdən evə getmək üçün kifayət qədər rahat maşın sayıla bilər. Bu qədər dostlar. Avtobazda bu dəfə Hyundai Accent 1.6 motor. Bu sərt olmazlamanın səsi idi. Testini gördünüz. Növbəti avtobazda görüşərik. Qismət olsa.